Araştırma zengin ben özür istedim. Alo. Salam Kurban Bey. Ay selam Araştırma Bey. Buyurun efendim kardeş. Herkesi salamlayıram. Aleykümselam. Üzürlü sayın ki müdaxil elədim. Buyurun buyurun. Kurban Bey, Avropa Parlamentinin qətnaməsindən bağlı mənim Mahir Bey'le Hürriyet TV'de müsahibim olubdu. İmkanınız olsa baxarsınız bir iki gün əvvəl. Baxaram da təqdim de verərəm neyimizə. Orada şərh vermişəm o qətnamə ilə bağlı. Deməli buna reaksiya belədir də Azərbaycan tərəfindən. Bax sizin oxuduğunuz nə bilim çağırıb Avropa Birliyinin səfirinə Xarici İşlər Nazirliyində nota veriblər. Hayır, xəstədirlər bunlar. Deməli həmin o qətnamənin 23 bənddən ibarət təsvir hissəsidir. Və qərar hissəsi də 22 bənddən ibarətdir. Demək, birinci hissənin 2 bəndində, ikinci hissənin 2 bəndində orada ümumiyyətlə ermənilərlə bağlı nəsə var. Qalan bütün bəndlər Azərbaycanda insan haqlarının, yəni azərbaycanlıların hüquqlarının pozulmasına dair. Ben çok tekrarlamak istemiyorum. Orada bütün o detalları izah etmişim. Gəlin Avropa Parlamentini, Avropanı, Amerikanı, nə bilim, Antarktidanı koyaq kənara. Eğer Azerbaycan'da bir ilin ərzində 6'ya 7 nəfər polisdə qətlə yetirilirsə və bunun heç birinə dair cinayet işi açılmırsa, Avropa Parlamentinin nə deməsinin nə dəxli var? Dedi demədi bunu, yazdı yazmadı. Bəyən bu hadisə baş verməyibdi. Əgər 7 ildə Azərbaycanda günahsız hərbiçilər zorlanıbsa, minlərlə işkəncəyə məruz qalıbsa, onlarla öldürülübsə və cinayətkarlar mükafatlandırılırsa, özdə dövlət başçısının sərəncamları əsasında. Avropa Parlamenti nə dedi, demədi, bunun nə dəxli var? Və yaxud Azərbaycanda bugün, hələ o çox cüzi bir hissədir, 143 milyonluq yeyinti ilə bağlı Müdafiə Nazirliyin rəsmiləri barəsində cinayət işi, məhkəmə işi gedirsə, Avropa Birliyinin, BMT'nin, nə bilim, ABŞ'ın, kimin nə deməsinin bizə nə dəxli var? Bunlar bəyəmazdır. Azərbaycanda su basır, tunelləri, yolları, insanlar ölürsə, bunu kiminsə deməsinin nə əhəmiyyəti var? Əgər Azərbaycan insanı bunu görmür, bilmir. Azərbaycan insanı görmür ki, bu qədər müddətdə Azərbaycanda bir nəfər, bir daha bu cümləni təkrarlayıram, bir nəfər, hətta sıradan bir polis sercantı belə rüşvətə, korrupsiyaya, zorakılığa istənilən bir əmələ görə cəzalandırılmayıbdır. Bunu Avropa Parlamentinin deməsinin nə əhəmiyyəti var? Əgər Azərbaycanda adamları xarici ölkələrdən oğurlayıb gətirib, həbsə atırlarsa, saxta ittihamlar verirlərsə, əli qolu işləməyən insanı həbsxanada işkəncə altında saxlayırlarsa, buna kiminsə nə deməsinin nə əhəmiyyəti var? Bilirsiniz faciənin kökü nədədir? Keçən dəfə də bu sözü dedim. Bu artıq cinayət deyil, bu artıq qanun pozuntusu deyil, baş verənlər düşmənçilikdir. Müharibə aparılır. Müharibədir. Bəli, bir xalqa qarşı müharibə aparılır. İnanın ki, bunun hamısı şüurlu olmur. Bunun heç birində, bu sadalanan məsələlərin heç birində kiminsə öz başınalığı, ya nə bilim, kiminsə öz təşəbbüsünlə, öz fəaliyyətinlə iş görülməsi yoxdur, ola bilməz və bu tam istisna olunur. Azərbaycanda bir polis rəisinin və yaxud nazirin təşəbbüsündən
kimsə həbsə atılsa qanunsuz şəkildə və bunu siyasi kontekstdə müzakirə olunsa beynəlxalq səviyyədə, o nazirin, o polis rəisindən prokurorun hakimin gözünü çıxararlar. Bu şeylərin hamısı yuxarıdan koordinasiya olunur. Deməli, biz bugün o durmadan azğınlaşmanın şahidi oluruq. Nədir bunun səbəbi? Bu səbəbi çox sadədir. Və bu siyasi texnologiyalarda, yəni bu tip dövlətlərin siyasi texnologiyalarında mövcud olan bir mexanizmdir. Cinayətkarlığı maksimal dərəcədə artırmaq, maksimal dərəcədə məmurları, hakimiyyət hierarxiyasının ən müxtəlif pillələrində təmsil olunmuş nümrələri cinayətə cəlb etmək ki, sabah onlar hakimiyyət dara düşəndə qoyub qaçmasınlar. Çünki o özü artıq cinayət iştirakçısıdır. Ona bizə kəlmə deyəcəklər ki, elə bilirsən bizi tutub səni buraxacaqlar. Və bütün o cinayətkarlar hamısı səfərbər olunacaqlar bu xalqa qarşı daha ağır cinayətlər törətməyə. Biz artıq bunu anlamalıyıq. Bilirsiniz, mənə bir şey dəhşətli gəlir, həqiqətən. Məsələn, bayaq o anıya baxıram, Qazaxdan olan anıya. İlham Əliyevi tərifləyir. Mehriban Əliyevanı tərifləyir, onlara xahiş edir, müraciət edir. Ay millətim, dayandırın bu söhbətləri. Azərbaycan insanının hüquq və azadlığının, konstitusion hüquqlarının təmin olunmasını mən, Qurban Məmmədli və yaxud başqa birisi Qurana, konstitusiyaya əl basıb, and içib öhdəlik götürmürdü. Bunu İlham Əliyev eləyibdir. Və İlham Əliyev bunu etməlidir. Bugün qəribə hadisələr baş verir. Bu qəribə hadisələrdən biri də Azərbaycan hakimiyyətinin Gürcüstanda seçki saxtakarlığında iştirakıdır. Bu barədə Meydan TV-nin çox ətraflı bir materialı var. Bir anlığa təsəvvür edeyim. Sokar gedir Gürcüstanda bir kənddə baxsa tikir. Birinci sual. Sokar Azərbaycanda hansı kənddə neçə baxça tikibdir? Mən belə bir fakt eşitməmişəm. Eşitənlər varsa buyursun. Bir uşaq baxçasıdır. Görün bu uşaq baxçasının açılışına kimlər gəlir? Azərbaycanın səfiri, Sokarın Gürcüstandakı nümayəndəsi bunu başa düşdür. Bakıdan deputatlar və Gürcüstanın başnaziri. Bu birbaşa seçki prosesinə müdaxilədir, Gürcüstandakı seçki prosesinə. Niyə görə? Çünki Moskvadan tapşırıq verilibdir ki, gedin Gürcüstana kömək edin. Onlar da bizim dəstədəndir. İvanişvili də sizin kimi korrupsiyonerdir, uğrudur, cinayətkardır. Və Azərbaycan dövləti gedir, seçkilərə müdaxilə eləyir və neynir? Mən bu rəqəmləri paylaşmışdım. Deməli, Gürcü arzusu, həmin o İvanişvilinin oyuncaq partiyası, əslində oyuncaqdır, oligarxın pulla saxladığı bir qurumdur. 53-54% səs toplayıb Gürcüstan üzrə. Azərbaycanlılar yaşayan ərazilərdə ən aşağı faiz səhv eləmirəmsə Qardabanidədir ya Çalkidədir 69%-dir. Qurban bəy, artıq bununla Gürcüstan əhalisinin tən yarısında, o hakimiyyətə qarşı olan tən yarısında Azərbaycanlılara bir nifrət formu. Yumuşaq desək şübhə yaradırlar. Bəli, belə desək nifrət formalaşdırırlar. Deməli, bunlar Azərbaycandakı milyonlar insanı bədbəxt ediblər. İndi də ölkənin kənarındakılara əl uzadırlar və bu da yeni tendensiya deyil. Rusiyadakı Azərbaycanlılar ölkədən ölkəyə buraxmamaqla neyləyirlər? Faktiki olaraq onları Rusiyanın Ukraynaya qarşı işğalçı müharibəsinə, faşist müharibəsinə qurban edirlər. Bu artıq bir millətə qarşı aparılan müharibədir. Həmətənlər, hə
həqiqətən müharibədir. Bəlkə bu söz adiləşibdir. Bu hibrid müharibədir. Bunlar Azərbaycanlıları təkcə Azərbaycanda məhv eləmirlər. Bunlar Türkiyədə də eləyirlər, orada əlləri girir. Rusiyada da eləyirlər, Ukraynada da eləyirlər və Gürcistanda da eləyirlər. Bugün, bax, bu dəqiqələrdə Gürcistanda seçki saxtakarlığına qarşı 10 minlərlə insan meydana çıxdı. Nəticəsi olacaq, olmayacaq, bunu mən bilmirəm. Əsas məsələ odur ki, insanlar etiraza qalxıbdır. Nəyə? Seçki saxtakarlığı. Bizdə isə insanlar gedib tərtər qurbanlarının, haradakı insanları qətlə yetiriblər, insanları zorluyublar, hərbiçilərimizi ön cəbhədə olan ən aktiv döyüşən aprel döyüşlərində 16-cı ilin hərbiçilərimizi siyahı ilə yığıb zorladıblar, işgəncə veriblər, sındırıblar. Azərbaycan xalqı buna etiraz eləmir. O etiraza çıxan tərtər qurbanlarını müdafiə eləmir. Yeri gəlmişəm, burada bir haşiyə çıxmaq istəyirəm. Mənə son günlər bir neçə nəfər müraciət edibdir ki, işgəncə videolarını niyə paylaşmırsınız? Mən açıqlama gətirəcəm, qoy hər kəs eşitsin. Mən çox yaxşı bilirəm o videoları nə zaman paylaşmaq lazımdır ki, onun maksimal effekti olsun. Mən onu hesablamışam, bizdə çoxdan. Onu elə bir anda paylaşacağım ki, o Azərbaycanın taliyində həll edici rol oynayacaqdır. Və bunu eləyəcəm, əmin olun. Hər kəs eşitsin bunu və əmin olsun. Dılğır bir gədə var, indi mandat verib parlament oturdu. Var o Elşad Musayevdə nədir? O çoban. Deyirdi ki, o vaxtı, mən güya bu söhbəti ortaya atmışam ki, hakimiyyətlə alver eləyirəm. Haşar əfsiz, indi sən alver eləyib ki, mandat alıb oturmuşam parlamentdə. Hə, onu Elşad deyirdi. Bir faiz səs duymam səni. Hə, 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 o deyirdi. Adımı çəkmirdi, amma məni nəzərdə tutdu. Mən demişdim ki, mən də videolarda. Baxın, o şərəfsiz qədər, gedib o şərəfsiz parlamentdə oturub. Bəli, şərəfsiz parlamentdə. Baxın, hamısı böhtan atır. Nə bilim, o Ramiz Yunusu böhtan atdı, getdi, ən alçaqlıq elədi. Bizə böhtan atırdı, adam deyir ki, biz hökumətin adamı var. Gedib yaltaqlanır, 8 qatlanır, nə bilim, haralarına girir. O birisi onun kimi, o birisi onun kimi. Millət, artıq ayılmaq vaxtıdır. Girə bilmir, ey Rəsul bəy, xarşəm səhv eləməyin, girə bilmir. Girməyə cəhd edir, amma yer yoxdur. Yer yoxdur girməyə, narahat olma. Yox, bəlkə də. Bəlkə də hələ deyirlər ki, sən layiq döyüsən girməyə. Yetiş onda. Əziz həmvətənləri, baxın, bütün bu cinayətkar rejimlər üç amillə daim silah kimi cəmiyyətə qarşı gedirlər və çox uğurla da istifadə edirlər. Bunun biri dövlətçilikdir, biri millətçilikdir, biri də dindir. Bütün Avropanı islamofob elan ediblər. Hədə özlərindən böyük islamofob yoxdur. Bu günəcən dindarları şərləyib tutmaqda davam edirlər. İslamın ən qatı düşməni bu dünyada, ən qatı düşməni, inanın ki, Azərbaycanın hakimiyyətidir. Dəxli yoxdur, onu hansı motivlə edirlər. Bu qədər də, nə oldu bu dindarın hamısı xain çıxdı, bunun hamısı İrana işlədi, bunun hamısı, nə bilim, şey oldu, narkoman oldu. Hansı islamofobiyadan danışır? Qurban bəy, vaxt ilə bu məlumatı da paylaşmışdır. Avropa siyasətçiləri arasında üç islamofob var ki, bunlar öz ifadələrindən açıq şəkildə. Bu sübutları var, internetdə sübutları var, video çıxışları var, nə bilim, müsahibələri var. Üç islamofob var ki, bunlar açıq şəkildə müsəlmanlara qarşı nifrətini ifadə edib dəfələrlə. Bunun biri Fitsedir, Slovakiyanın baş naziri. Bunun biri Viktor Orban yaramazdı, alçaq, Macaristanın baş naziri. Və üçüncüsü də Serbiyanın prezidentidir, Vučić. Bunların üçü də Azərbaycan hakimiyyətinin ən yaxın tərəfdaşıdır. Dünyada bugün Trump qədər faşist islamofob yoxdur. Bunlar bütün mətbuatlarının davranışından görür ki, bunlar ancaq Trumpın hakimiyyətə gəlişini gözləyirlər.
İslamla bu cür spekülasiya edirlər. Milletçiliğiyle, turançılıkla, türkçülüğüyle, ay ki bunların türkçülüğe ne aidiyyatı var. Her bir milletin katı düşmanı değil. Ve bunlar ne inirler? Dediğim gibi, həmin o üçüncü amelide deyim, dövlətçilik, korrupsiya, kanunsuzluk, monopoliya, iqtisadiyyatın, uğur iqtisadiyyatına çevrilmesi, bunların hamısı dövlətçiliğe karşı en ağır cinayetlerdir. Dövlətçiliğin əsaslarını məhv edən amillərdir. Bunu deyirlər. İnanmayın ya bunların bu söhbətlərini. Valla inanmayın. Bunların o yaramaz jurnalist adına ləkə olan o təbliğatçıları var ya, o mirzələri. Hər cildə girirlər. Bunlar türkçü adından Rusiyanı təbliğ edirlər. Nə bilim, Azərbaycanda qurban və faciəvi bir vəziyyət yaranıb. Bunu bir dəfə də demişəm. Şia müsəlmanların Rusiya sevgisi belə dəhşətli bir səviyyə alıb. Amerika, İsrailə nifrət edirsiniz, yaxşı edirsiniz, edin. Amma bunun əvəzində Rusiyanı sevmək, Rusiya kimi murdar bir dövləti sevmək, bu xəstəlik deyil artıq. Olsa sizə İran siyasətidir, Rəstun bəy, o İran siyasətidir. Bəli, İran ayətullahlarının sifarişinlə edirlər. Bədbəxtilik burasındadır ki, Qurban bəy, bunlar İslamla, dinlə, Allahla əlaqəni birbaşa inançlı insan kimi qurmurlar. Bunlar İran mollalarını dediyilə oturub dururlar. İran mollalarının, Putin'in, KGB'çilərinin heç bir fərqi yoxdur. Eynisi bildi hamısı. İran ayətullahları bir dəfə mənə biri yazır ki, ayətullah haqqında ayətullah sözünü bu şəkildə işlətmək olmaz. Mən yazmışdım ki, ayətullah Putin'in yetirmələri. Ayətullah Allahın yerdəki əksi deməkdir. Dedim, siz birazdan mollalar da müqəddəsləşdirin. O tələduzları da, o uğurluqla, nə bilim, narkotiklə, pul qazanıb gedib hacı olanları da müqəddəsləşdirin. Da dilimiz çıxmasın da, heç kimə söz deyə bilməyək. Yığışdırın, özünüzə gəlin, ay kişi. Din, inanc, bəndə ilə Allah arasında olan əlaqədir. İran ayətullahları dediyim kimi Putin'in həmin o KGB cinayətkarlarından eyni sifətdə adamlardır. Eyni təbiyyətdə adamlardır. Boşluyum bu söhbətə, qardaşlarım, bacılarım, boşluyum bu söhbətləri. Yenə deyirəm, Amerika nifrət edirsiniz, yaxşı edirsiniz, halal boşunuz olsun. İsrailə nifrət edirsiniz, düz edirsiniz. Amma bu əsas vermir, Rusiyanın Ukraynaya qarşı faşizm siyasətinə bəraət qazandırasan. Və sonra da haqdan, imandan, nə bilim, inancdan danışasan. Bu imansızlığın ən böyük nümunəsi deyil. Ən böyük təzahürüdür bu Allahsızlığın. Sən haqlını, cinayətə məruz qalanı, zülmə məruz qalanı qoyub zalimin tərəfində durasan. Nədir, nədir? Mənim İranlı ağalarım onun tərəfdaşıdır. Sən İranlı ağaların ondan dəskikdir. Qat-qat əskikdir. Mənim 30 milyon xalqımın orada bir dənə məktəbini qoymurlar açmağa. Budur mənim, sənin ağaların, mənim xalqıma zülüm verən ağaların. Yəni, bizdə insanların inanc təbliğatının özü belə yanlışdır. Bu tərəfdən də hakimiyyət məqsədli şəkildə şərliyib tutaraq İran adına filan adına, yerdə qalanda biraz da İrana yaxınlaşdırır, sığındırır İrana ki, gedin onlardan yapışın. Bax, bizim faciəmiz bundadır ki, biz haqqı nahaqdan seçə bilmirik. Biz dedikdə mən xalq olaraq deyirəm. Fransa erməni pərəsti. Dünəncə Fransadan orden alıbları. Prezident seçilən kimi birinci Parisə qaçırdıları. Həmin adamlardır. Nə oldu Fransa? Onda Fransa erməni pərəsti öldüyündə erməni pərəsti oldu. Mehriban sinəsində mən bilən axı nəsə yapışdırmışdılar şeydi Parisdə. Bəli. Legion ordeni. Aynen. En yüksek mükafatdır Fransa'da. Qurban bəy, tək onu demirəm. 2003-cü ildə İlham Əliyev prezident o elan olunanda birinci hara getdi? Getdi Fransa'ya. Heydər Əliyev Fransa'ya getmişdi. Bilirik də səbəblərini də bilirik. Bugün Azərbaycan hakimiyyətinin anti-qərb təbliğatı onunla bağlıdır ki,
artık Azerbaycan resmilerinin Avropa, Amerika banklarındaki pullarına, pullarla bağlı tətbiqata başlayıblar. Bu günlərdə bir məlumat almışam. İnanılmaz bir şeydir. Azərbaycanın təkcə 18 icra başçısının, təkcə icra başçılarına 18'inin bilməndə olan məlumata görə Amerika, Kanada və Avropa banklarında böyük məbləğdə pulları var. Ölkü dərəbəylik də dağılırlar. Elə bilin ki, bunun dədəsi, babası, nə bilim, İsveçrədə o yaşayıb, Britaniya krallarından oturub durubdu. Səviyyəsiz, tərbiyyəsiz, savadsız, geri zəkalı, pis mahiyyətli, murdar məzmunlu insanlar gətirib qoyublar vəzifələrə. Bunlar Azərbaycan xalqından talayıb banklara yollar. İndi onlara həbs qoyublar. Qoyacaqlar, əlbəttə qoyacaqlar. Sən gedib Gürcistanda böyük siyasətə girişəndə, Rusiyanın tapşırığına gedib Amerika ilə, Avropa ilə kəllə-kəlləyə gələndə sən pulun da əlindən alacaqlar, hələ başqa şeylər də deyəcək. Və hay-küy salırlar ki, Avropa belə gəldi, Amerika belə getdi. Yaxşı, Avropa pisdi, Amerika da pisdi. Rusiyadan da pisdi. Və hamıdan pisdi. Sizə nədir mani olan ki, bu xalqa münasibətinizi dəyişəsiniz? Və sizin nifrətinizin səbəbi nədir? Sizin bu xalqa qarşı cinayət törədənləri mükafatlandırmanızın səbəbi nədir? Bu da mı Avropadır? Bu da mı Amerikadır? Artıq biz xalq olaraq, yenə deyirəm, üzr istəyirəm, çox vaxtınızı aldım. Biz bir həqiqəti anlamalıyıq. Biz döyüş meydanındayıq, müharibədəyik. Silahsız olmağımız bir yana, həm də tək-təkik. Və bizim vəziyyətimizin, bugünkü vəziyyətimizin acınacaqlı olmasının səbəbi budur. Və salam, başqa səbəbi yoxdur. Bircə dəfə diş göstərsə, bircə dəfə hər şeyi kökündən dəyişə biləcək. Mən əminəm buna. İnşallah. Ucudan təşəkkür edirəm. Çox danışdım, üzrü sayın. Təşəkkürlər, çox sağ olun, minnətdarım. Sağ olun. Tamam. Mən Azərbaycan Fidin Maidəsi adına təşəkkür edirəm Ərəstun bəyə. Bu dəyərli fikirlərinə görə. Yəni, o çox vaxtında qoşuldu fikirlərin dediyi.